Bütün Azərbaycan ərazisində, o cümlədən işğaldan azad olunmuş ərazilərimizdə, nəqliyyat sistemində nağdsız ödənişlərlə bağlı müxtəlif yeniliklər həyata keçiriləcək. Məsələ ilə ətraflı Baku Transit Forum 2021 Smart City adlı beynəlxalq tədbirdə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı danışıb. İctimai nəqliyyatda geliş haqlarının nağdsız qaydada ödənilməsini təmin edən mobil tətbiqlərin hazırlanması, avtomobillərin parklanma haqlarının nağdsız qaydada ödənilməsi imkanlarının yaradılması, Bakıda parklanmaya görə ödənişləri rəqəmsal formada aparmaq üçün müvafiq infrastrukturun təşkil edilməsi ilə bağlı da tapşırıqlar var və bu tapşırıqlar əsasən icra olunmuşdur. Yaxın vaxtlarda biz bunun yekun nəticələrini görəcəyik və təkcə Bakıda yox, həm də ölkənin digər iri şəhərlərində və artıq Cənab Prezidentin tapşırdığı kimi işğaldan azad olmuş ərazilərdə, Qarabağ ərazisində ağıllı şəhərlərin, ağıllı kəndlərin salınması layihəsi çərçivəsində biz bu cür şəhər mobilliyinin inkişaf etdirilməsinin şahidi olacağıq. Və burada müxtəlif ödəniş sistemlərindən söhbət gedir, ödəniş daha doğrusu vasitələrindən söhbət gedir. Təmassız kartla ödənişlər, smart vasitələr, yəni smart cihazların vasitəsindən olan ödənişlər, şəhər kartından ödənişlərdən söhbət gedir. Hətta üz tanıma texnologiyalarının tətbiqi və QR kodun tətbiqi imkanlarından söhbət gedir ki, və məndə olan məlumata görə bütün bu texnologiyalar üzrə deməli Visa və Azexport birlikdə bir sorğu da aparmışdı. Həmçinin Azərbaycanda nəqliyyat sistemində nağdsız ödənişlərin tətbiqi ilə bağlı tənzimləmə, nəzarət və istehlakçıların hüquqlarının qorunması məsələləri ilə bağlı tədbirlər də həyata keçiriləcək.